mərkəzinə gətirmişəm, əməliyyat üçün kamera açılmama əməliyyatına salmışam. Əməliyyatdan qısa müddət sonra anamın yarasında infeksiyalaşma baş verir. Həkimi ana əmrad tərəfindən, yəni məlumatlandırılıb, evə təyin olmuş həkim tərəfi valiyyətlərindən məlumat verilib, bu barədəki xəstənin yarasında infeksiyalaşma baş verir. Əlamətlər deyilibdir. Yəni bunun bütün xəstələrdə olduğunu, yəni bütün xəstələrdə eyni halların olduğunu deyib bizi arxayınlaşdırmışdır. Biz xəstəni demək gecikdirmişik, yəni infeksiyalaşma durumu biraz dərinləşmişdir. Məcbur ikinci əməliyyatı almaq məcburiyyətində qalmışıq. Bizi çağırırlar ki, dəvət edirlər ki, gəlsin əməliyyat yeri açılsın, infeksiya da təmizlənsin. Bu ikinci əməliyyat iyul ayının 10-cu başlığıdır. Əməliyyatdan dərhal sonra bizə məlumat verilib, briefing təyinin təşkil olunub, bizə məlumat verilib ki, xəstə vəziyyəti normaldır, hər şey uğurdan keçdi, birinci əməliyyatda olduğu kimi. Cəmi 5 gün sonra, iyul ayının 18-i xəstə palata keçəndən sonra, cəmi 5 gün sonra kriz yaşanıb, xəstənin infeksiya gedib şah damarını vurub patladı, kəskin qan düşməsindən, beyində təzyiq düşməsindən hipoksiya vəziyyətinə düşüb. Xəstə komatoz vəziyyətə düşüb. Hal-hazırda 28 gündür xəstəmiz reanimasiya şəraitindədir. Hal-hazırda 28 gündür. Biz qıraqdan həkimə gətirmişik, dəvət eləmişik konsultasiya üçün. 20 minlə çox xərcimiz də çıxıb bu işə. Ortada heç bir nəticə yoxdur. Nə infeksiyon durumu kontrol ola biliblər, nə indiyə kimi komatoz vəziyyətlə bağlı müalicə düzgün gedib, nə? Çünki müalicə ona görə düzgün getmir ki, düzgün diagnoz qoymuyor. Xəstəxananın MRT-si var, işləmir. MRT olmalıdır ki, xəstəyə düzgün diagnoz qoyulsun. Xəstə düzgün diagnoz qoyula bilmir. 5 dənə neuropatolog gətmişəm bura tərəfdən. Hamısı deyir ki, bu xəstənin MRT olmalıdır. MRT də yoxdur, işləmir bu xəstəxananın. MRT-si yoxdur. Xəstənin transfer durumu yoxdur ki, başqa xəstəxanaya apararaq onu MRT ilə düzgün diagnoz qoysun, düzgün müalicə getsin. Yoxdur MRT, bu xarabanın MRT-si yoxdur. Xəstəni əməliyyat edən həkim yoxdur, 25 gündür istirahətdədir, deyilər ayın axırı gələcək. Bir dənə cavab verən şəxs yoxdur, mənsiz şəxs yoxdur. İstəyirsiniz, qarşı tərəfinə gedib fikir öyrənə bilərsiniz, əgər tapsaz. Baş həkimi yerinə bir nəfər, dedilər baş həkim Könül xanımdır, Könül xanımı görməmişik. 20 gündür gəlirəm, soruşum, Könül xanım gəlibdir, baş həkim gəlibdir, yoxdur baş həkim. 2 dəfə qalxmışıq köməkçisi, bir dənə urologu gətirib oturdu orada, bizə deyirlər ki, vəzeydir. Nə sualınız var, buna verin. Veri, heç bir irəliləş yoxdur, heç bir müdaxilə yoxdur. Mən çox arxayın, çox belə, yəni, mənə çatmır, yəni, bu hansı dinləndir, hansı Allahdandır bu, Allahsız vəziyyət. Başa düşə bilmir, yəni, heç bir müdaxilə olmuyor, heç bir, yəni, gözə çarpan bir, yəni, müdaxiləni görməmişik biz. Müsbət dəyişiklik yoxdur xəstənin burada. Xəstənin itirmək üzrə. Yəni, bizim ən dəyəri varımız bizim anamızdır. Biz bu günlər əlimizdən gələk eləmişik, maddiyyat cəhətlərdə, başqa cəhətlərdə, hər şey eləmişik. Amma ortalıqda heç bir durum yoxdur, yəni müsbət irəliləyiş yoxdur. İnsanlar nə bulur ki, bu həkimlər, yəni bunların cəhətlərlə infeksiyon durumu kontrol ala bilir. Biz bu işə infeksiyonist də cəlb eləmişik, özləri məsələr görürük, həkim olmağı da cəlb eləmişik. İnfeksiyon bahalı-bahalı antibiotiklər almışam. Hər bir gündən bir antibiotiklər dəyişir də, bahalı-bahalı antibiotiklər almışam. Yəni özləri bilirlər nə yazıblar, məndə reseptlər də var, məndə o Allahın çekləm, aldığım ümumiyyətlə dərmanların samsın çeki də var, göstərə bilərəm sizə ola məbləği nə dərəcədə. Anamı halal-halal xoş olsun, anamı halal eləm, bunlara halal eləmirəm. Anamı halal eləm, bunlara halal eləmirəm, haram-haram xoş olsun. Bunlar mənim başa düşdüyüm, belə başa düşüm ki, bunlar bunların eksklusiv bütün dərmanlar hər aptekdə satılmır. Bunlar dərman mafiyaları ilə bir yerdə işləyən adamlardır. Bu dərmanları, bu xəstəyə infeksiyanı salması, xəstəxana infeksiyasıdır. Düşən infeksiya da xəstəxana infeksiyasıdır. İnfeksiyanı yazıb oxumuşuq, araşdırmışıq, xəstəxana infeksiyasıdır, salınan infeksiya, xəstəxana infeksiyasıdır. Ortalıqda bir şey yoxdur. 59 yaşı var, adam nə yaşı var? Mən bu adamı skorda gətirməmişəm, xərəkdə gətirməmişəm. Nə bilim, qoyuna girib 5 nəfər bunu gətirib xəstəxanayı salmayıb ki, arabada girməyib, öz əlindən tutmuşam, əlinə salmışam, bıraq ki, sənin yüngül tənəffüs problemin var, tək nəfəsliyin var və yaxud da yuxulu vaxtı və təzik qalxmaq var, bu halların düzələcək, daha yaxşı olsun. Hanı yaxşı məsələ? Xəstəm qalıbı yerdə 28 gündə komatoz vəziyyətdə uzanıb orada, deyirlər ki, o gün açıqlama verir mənə, elə deyirlər ki, elə rahatlıqla mənə deyir ki, şeydir, yox. Bu bitkisəl həyatdır. Ay, mən bura odun gətirməmişəm, ağac gətirməmişəm, budaq gətirməmişəm. Nə bitkisəl həyat? Bitkisəl həyat bizdə bu baxım xəstəsi.
elə bir ağac kimi, bir dicək kimi xəstəyə baxacam. Mən elə gətirəcəm xəstəmi. Mənim xəstəmin durumu, burada çəkilişlər var, girib bura girməyi var. Gəlsinlər, baxsınlar ki, 12 iyulda da, 30 mayda da bura girməyi var. Bu xəstəni bura 2 dəfə gətirib salmışam. Bir dənə həkim çıxıb cavab vermir. Gəlsinlər, bir dənə. Yoxdur. Qarşı tərəf varsa gəlin, qarşı tərəfi də deyin. Zavrasını alın, gedin çəkiliş edin, görün. Qarşı tərəf varsa gedin, onda fikir öyrənin. Mən burada, onlar orada, gəlsinlər. Müraciəti təbibə, səhiyyə nazirinə, adət orqanlar hamısı müraciət edir. Baxsınlar, nəzarət eləsinlər bu. Yəni, bu söhbət məndən getmir. Yəni, mənim şəxsiyyətimdən getmir. Olar ki, mənim indi hamın anası olur. Hamın anasının başına iş gəlir. Yəni, mən onunla barışmışam 18 yılda. Amma burada başqa xəstələr də var axı, başqalarının həyatı var axı, onlar da var. Mən bunu ona görə, mən burada pul da almasa aparmıram kimlənsə, mən burada maddiyyat gütmürəm bu işdə. Sadəcə mənim fikrim odur ki, mən istəyirəm ki, bu istimailəşsin, istimai rey formalaşsın, insanlarda başqaları ziyan görməsin, başqaları bu işdən ziyan görməsin. Sadəcə bu məqsədlə mən bura, yəni sizi dəvət edirəm. Bəli, bu belə bir savadsız, belə bir qabiliyyətsiz həkimlərin əlinə gəlib düşməsinlər, buranı yaxşı tanısınlar, canlarını qurtarsınlar. Yəni, bura müraciət eləməsin heç kəs. Bu həkimlərə heç kəs müraciət eləməsin. Həkim şəxsən xəstənin özü ilə maraqlanmalı olduğu yerdə həkim menedirindən işləyir. Mən başa düşmürəm, həkim müğənnidir, artistdir, nədir başa çıxmır. Həkim özü şəxsən xəstəyə baxmalıdır. Bu taksi şoferidir, bilmirsən, plan doldurur, bilmirsən. Götürmə 15 xəstə, götür 5 dənə xəstə. Zato bunun axıra qədər maraqlan gör, sənin əməliyyat elədiyin xəstə şəfa tapdı mı, sağaldı mı, yaxşı oldu mu? Yox, maraqlanma. Adi rayon yerində bir baytar gəlir, binəyə baxır. Peyvəndə edir, 2 gündən sonra gələr maraqlanır, qapını dövür maraqlanır ki, evləyəsən ki, inəyiniz nətər oldu. Burada elə bir müsləbət yoxdur. Həkimin ünvana düşmək olmur. Həkimin 2 dənə köməkçisi var. Hansı nömrəsə zəng etsən, ya beni, elə bir bu şov biznesə bağlıdır. Nədir bu, həkimdir, nədir bu, yoxdur. Həkim krizin 7-ci günündən yoxdur. Xəstə krizi, bunun ağır xəstəsi var, reanimasiya xəstəsi var. 3 dəfə yardım xəstə var. 3 dəfə yardım xəstəni qoyub burada adam 1 aylıq gedib istirahətə. Yoxdur. Səslənən ittihamlarla bağlı xəstəni əməliyyat edən cərrah Anar Əmrahla əlaqə saxlamaq cəhdlərimiz baş tutmadı. Onun çalışdığı xəstəxanadan bildirdilər ki, Anar Əmrah hazırda iş başında deyil. Xəstəxananın hüquqşünası kimi özünü təqdim edən Cəfərova Jalə əməkdaşlarımıza bildirdi ki, onlar xəstələrin ümumi vəziyyəti ilə bağlı heç bir açıqlama verə bilməzlər. Nəzərinizə çatdırırıq ki, bu müsahibə götürüləndən bir gün sonra sözü gedən xəstə dünyasını dəyişib. Allah rəhmət eləsin.